vətəndaş cəmiyyəti biz deyəndə birinci növbədə fikirləşməli ki, vətəndaş kimdir? Vətəndaş sosial-iqtisadi cəhətdən təmin olunmuş, siyasi hüquqlarından maneəsiz istifadə edə bilən azad bir insan deməkdir. Əgər bugün Azərbaycanda orta əmək haqqı istehlak zənbilindən belə azdırsa, əgər bugün Azərbaycan vətəndaşlarının böyük əksəriyyəti evsizsizdə, işsizdirsə və heç bir vətəndaş maneəsiz olaraq konstitusiyada nəzərdə tutmuş hüquqlarını azad şəkildə icra edə bilmirsə, onda biz nə vətəndaşdan danışa bilərik, nə də vətəndaş cəmiyyətindən. Azərbaycanda aparılan səhv maliyyə kredit siyasəti nəticəsində uzun illər neft kontraktından sonra Azərbaycana gələn nəhəng maliyyə vəsaitləri bir neçə adamın əlinə toplanıb, faktiki olaraq Azərbaycanda pul aristokratiyası yaradılıb. Belə aristokratiya olan ölkədə nə demokratikləşmədən, nə də dövlətin effektiv fəaliyyətindən danışmaq olmaz. Məsələn, bir nümunə deyim. Azərbaycanın fəaliyyətdə olan prezidentinin xalqın nəfinə verdiyi heç bir sərəncam icra olunmur. Amma xalqın əleyhinə verdiyi sərəncamlar, o sərəncamlar elan olunmamışdan 2-3 gün qabaq artıq məmurlar onu icra eləməyə başlayırlar. Bu da onu göstərir ki, pul aristokratiyası Azərbaycanda demokratikləşməyə imkan verə bilməz. Mən burada səsləndirilən bir neçə əsası olmayan tənqidə və irada cavab verməyə özümü borclu hesab edirəm. Bildirmək istəyirəm ki, Azərbaycanda orta əmək haqqı 528 manatdır. İstehlak səbəti isə 120-130 manatdır. Yəni, belə olan halda istehlak səbətindən Azərbaycanda əmək haqqının, orta əmək haqqının az olması haqqında fikir tamamilə yalandır və insanları çaşdırmağa yönəldilibdir. İkincisi, prezidentin insanların xeyrinə və ziyanına olan sərəncamları haqqında heç bir əsas olmayan bir fikir səsləndirildi. Azərbaycan Respublikasının prezidentinin imzaladığı bütün sərəncamlar Azərbaycan dövlətinin inkişafına və Azərbaycan vətəndaşlarının difahını yaxşılaşdırmasına yönəldilibdir. Və bu sərəncamlar da bütövlüklə yerinə yetirilir. Azərbaycanda inkişaf da, Azərbaycanda insanların rifahının yaxşılaşdırılması da həmin sərəncamların uğurla yerinə yetirilməsinin bilavasitə nəticəsidir. Maraqlıdır ki, nə fikir deyirsən, Əli Əhmədov dərhal bu yalandır. Əvvəla istehlak zənbili deyirsiniz ki, 100 neçə manat müəyyən olur. Siz o 100 neçə manatla Azərbaycanda bazara getsək, cəmsi 3-4 günlük ərzaq ala bilərsiniz. Yəni, sizin o istehlak zənbilinə qoyduğunuz qiymət real bazar qiymətlərinə uyğun deyil. Sizin özünüzün uydurduğunuz qiymətlərdir. O ki, qaldı prezidentin doğrudan da, daha doğrusu hökumətin, prezidentin xalqın xeyrinə verilən qərarların icra olunmaması, bu qeyri-qanuni tikililərin özəlləşdirilməsi ilə bağlı, rəsmiləşdirilməsi ilə bağlı keçən prezident seçkiləndə sərəncam vermiş prezident. Özünüz dediniz ki, parlamentə gələndə o sərəncam yolda itib və 5 ildir də o sərəncamı tapan yoxdur. Bu bir. İkincisi, necə olur ki, Azərbaycan hökuməti neft şirkətinin, Şah Dəniz kompleksinin və digər məsələlərin, o cümlə Bakıya icra hakimiyyətinin dövləti olan borcunu silə bilir. Amma özünü öldürmək həddində olan bir vətəndaşın 5 min dollarlıq, 3 min dollarlıq, 10 min dollarlıq borcunu silə bilmir. Bu nə deməkdir? Tənqidin əleyhinə deyiləm, amma əsassız və fakta sökənməyən bir sıra hallarda isə nöqsanlı olan tənqidlərə cavab vermək hesab edirəm ki, mənim borcumdur. Azərbaycan hökuməti dəfələrlə vətəndaşların bu və digər səbəblərlə əlaqədar dövlət təşkilatlarına, o cümlədən dövlətə olan borcunu silibdir. İşıqla, qazla əlaqədar olan borclar dəfələrlə silibdir. Bu yaxınlarda bank problemi ilə əlaqədar yaranmış ayrı-ayrı bankların haqqının, banklardan pul almalı olan insanların pulları ödənilə bilməməsi ilə əlaqədar həmin vəsaitlərin insanın qaytarılması ilə bağlı hökumət tərəfindən çox ciddi tədbirlər görülübdür. Əlbəttə, hökumət dövlət orqanlarının səmərəli fəaliyyətini təmin etmək üçün o borçları da silir. Bu da insanlara olan qayğının nəticəsidir. Hörmətli seyircilər, belə bir söhbət deyə yalançının şahidi yanında olar. Dünən mənim yanıma qaçqınların 6800 nəfər qaçqının adından bir nümayəndə heyəti gəlmişdi. Onlar bir ildir qaçqınlıq statusuna bağlı aldığı müavinətdən məhrum olublar. Nazirlər Kabineti bu qaçqınlara müavinət verilməsini məqsədə müvafiq hesab eləmir. Belə bu Əli Əhmədov da yanında 3 dəfə olublar. Baxın, nə zaman ki qaçqınlar dövlətə lazım idi, hakimiyyətə lazım idi, hər şey qaçqınlar üçün. Artıq uzun illər keçib, qaçqınların bir hissəsi artıq
məskunlaşıblar. İndi qaçqınları məsləhət görmür. Nazirlər Kabineti yardım eləməyə məsləhət görmür. Bəs bu fakt deyil ki, siz vətəndaşların maraqlarına uyğun qərarlar qəbul eləmirsiniz. Əksinə, vətəndaşların əleyhinə olan qərarlar, məsələn, Beynəlxalq Bank depozitlərin faizini yendirib 2%-a, kreditləri 28%-a saxlayıb. Sual verirəm Beynəlxalq Bankın müdirini, o zaman Əli Əhmədova. Bu iki tərəfli qaydanı hansı əsasda siz həyata keçiribsiniz? Mən boş yerə söz güləşdirmirəm. 2003-cü ildən bu yana Azərbaycan hökuməti məcburi köçkünlərə 5,6 milyard manat pul vəsaiti xərcləyib və bu vəsaitin böyük bir hissəsi mənzil tikintisinə ünvanlanıbdır. 245 min nəfər məcburi köçkün insanları evlərlə təmin edilib və eyni zamanda təbiidir ki, onlara müavinətlər də verilir. Mən həmin problemlərlə tanışam. Onlar ciddi şəkildə araşdırılır. Hər bir problemin arxasında yayınır ki, hansısa səbəblər var və bu səbəblər də onların özlərinə çatdırılıbdır.